Bugün Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyasını Bədii Şuranın icrası keçirib. İcrasda bir sıra vacib məsələlər müzakirə olunub. Həmin icrasdan hazırladığımız video materialı təqdim edirik. İclasda televiziyada əldə olunan nailiyyətlərlə yanaşı, efirdə nitqlə bağlı olan bəzi qüsurlar da müzakirə edildi. Aparıcı və müxbir, eləcə də operator işi ilə bağlı təkliflər irəli sürüldü. Qeyd olundu ki, daha keyfiyyətli iş əldə olunması üçün daim öz üzərində işləməklə yanaşı, kurslar, təlim məşğələlər keçirilməsinə ehtiyac var. Bədii Şuranın üzvü, xalq artisti Xuraman Qasımova açıq dərslərlə bağlı təklif irəli sürdü. Xuraman Qasımova dublyaj və subtitrlərlə də bağlı fikirlərini bildirərək, dublyajda səslərin bir-biri ilə uyğunlaşmasının vacibliyini, bəzi hallarda isə tərcümələrin subtitrlərlə verilməsinin daha məqsədə uyğun olmasını qeyd etdi. Bədii Şuranın digər üzvü, xalq artisti İlham Namiq Kemal, filmlər, seriallarla bağlı danışdı. İlham Namiq Kemal, ATV-nin efirində yayımlanan Yuxu kimi serialı barədə də fikirlərini bildirdi. Rejissor tərəfdən elə dəqiqliklə, elə konkret mizanları, seçilən aktorları, ümumiyyətlə rejissorun aktorla işləməyi, operatorla işləməyi Yuxu kimi çox maraqlı. Mən özüm üçün çox maraqlı gəlmək gözləmirdim doğrudan ki, Azərbaycanda belə özəl belə film çəkilə bilər. Yəni, fikir yerindədir, psixologiya yerindədir, dəqiq məntiqli mizanlar və rejissorun da, aktorların da. Mən sizə deyim ki, aktorların çoxu da Azərbaycanın Bakıdan da çoxu, Gəncədəndir, başqa illərdən. Amma nə qədər peşəkar. Bədii Şuranın üzvü, Əməkdar İncəsənət xadimi Gövhər Həsənzadə, aparıcı və müxbirlərin, ümumiyyətlə, efirdə görünən şəxslərin xarici görkəmi ilə bağlı irad və təkliflərini bildirdi. Verilişlərdə işlədilən bəzi ifadələrlə bağlı qeydlərini diqqətə çatdırdı. İclasda qeyd olunan məsələlərin hər biri barədə ətraflı fikir mübadiləsi aparıldı. İş çoxdur, çatışmaması ilə hər bir kanalın özünün çatışan-çatışmayan cəhətlər var. Bizə belə yarar ki, ATV kanalında yığışan bilavasitə Bədii Şuranın üzvləri hər biri peşəkarlardır. Onlar da çox ürəklə, canlı dildən istəyirlər ki, burada xırdı çatışmamazlıqları da yerinə yetirsinlər. Bədii Şuranın iclasında efirlə bağlı, xüsusilə ATV kanalının efiri ilə bağlı müxtəlif məsələlər müzakirə olundu. O məsələlərin içərisində dil danışıq, televiziya danışığı məsələləri də müzakirə olundu və təbii ki, bizim efirimizdə müəyyən qüsurlar var, danışıq qüsurları var. Azərbaycan dilinin arfaya piyasa qanunlarının müxtəlif şəkildə pozulması halları var. Bu və ya digər sait və samitlərin daha yaxşı aydın tələffüz olunması arzu olunur. Bir kurs təşkil eləyəcəyik. Elə bilirəm ki, bu işimizin xeyrinə gətirib çıxardacaq. Bədii Şuranın iclasında təklif olunan və müzakirə edilən məsələlər nəticəsində qərara gəlindi ki, aparıcı və müxbirlər üçün nəzərdə tutulan məşğələlər sistemləşdirilərək cədvəl halına salınsın. Bununla bağlı Xəbərlər Departamentinə tapşırıq verildi. Dil və nitq mədəniyyəti ilə bağlı məsələlər üzərində işləməklə bağlı tövsiyələr olundu. İclasda ictimaiyyətlə qarşılıqlı əlaqə yaradılması üçün Bədii Şuranın özünə məxsus elektron poçtunun yaradılması təklifi də dəyərləndirildi. Ülviyə Zülfüqar, Vüqar Məmmədov, ATV Xəbər.